Rusiya Xarici İşlər Naziri Sergey Lavrov və İran Xarici İşlər Nazirinin başçısı Məhəmməd Cavad Zərif arasında telefon danışığı olub. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Maria Zaxarova məlumat verib. Bildirilib ki, tərəflər arasında iki tərəfli münasibətlər müzakirə edilib. Həmçinin Qarabağ məsələsi də müzakirə mövzusu olub. Detallar barədə məlumat verilməyib.